Salam əziz dinləyicilər. Yazın ki, oxuyaq verilişi növbəti maraqlı buraxılışı ilə efirdədir. Bugün sizin üçün səsləndirəcəyimiz yazı maraqlı bir tarixi hadisəyə, daha dəqiq desək, Periklin əfsanəvi tarixi nitqinə həsr olunub. Xatırlayırsınızsa, biz əvvəlki buraxılışlarımızın birində həmin nitqdən bir parçanı səsləndirmişdik. İndi isə bu nitq haqda müəllif Əli Novruzovun maraqlı bir yazısını səsləndirəcəyik. Dinləyin və dinlədin. Azadlığın müdafiəsi üçün dünya tarixində bir çox parlaq nitqlər söylənilib və təsirli yazılar ərsəyə gəlib. Lakin bütün bu mətnlərin qalereyasında Periklin qəbrüstü nitqi hələ də mərkəzi yerlərdən birini tutmağa davam edir. Qədim Yunan demokratiyası, xüsusən də onun ən bariz nümunəsi olan Afina şəhər dövləti, əlbəttə ki, nöqsanlardan uzaq deyildi. Quldarlıq, qadın və gəlmələrin tam hüquqsuzluğu, çoxluğun azlıq üzərində mütləq hakimiyyəti, müttəfiq dövlətlər üzərində siyasi və iqtisadi hegemoniya, bütün bunlar Afina demokratiyasına heç də baş ucalığı gətirmir. Lakin Afina demokratiyası tək bugün yox, həm də öz zamanında çoxsaylı suallar, etirazlar və düşmənçilik ilə qarşılaşırdı. Dövrünün bütün tiraniya və oliqarxiyaları ilə yanaşı, az qala bütün intellektual potensialı da Afina demokratiyasının əleyhinə idi. Əgər Sparta və Karinf kimi oliqarxiyalar Afinanın çöküşü üçün uzaqdan tədbirlər tökürdüsə, Afinanın özündə, bazar meydanında, akademi və likey bağlarında antik çağın ən böyük filosofları demokratiyanın əsaslarını sarsıtmaqla məşğul idi. Sokrat onu amansız sual atəşinə tuturdu. Platon ona açıq-aşkar nifrət edirdi. Hətta Aristotel də uzun-uzadı, yorucu, monoton təhlillərin arxasında öz qərəzini gizlədə bilmirdi. Yunan demokratiyasının bütün bu müqavimət, hətta amansız hücumlar qarşısında davam gətirməsi ona görə də təəccüblü görünə bilər. Qədim Yunan demokratiyası nəinki yaşayırdı, o həm də rəqiblərinə meydan oxuyurdu. Demokratiya nə İran şahının sarayında qurulan intriqalar, nə Spartanın hərbi qüdrəti qarşısında geri çəkilmirdi. Lakin sonda elə Yunan demokratlarının öz səhvləri nəticəsində antik demokratiya büdrədi və rəzalət içində süquta uğradı. Oliqarxiyaların Peloponnes ittifaqı ilə müharibədə Afina dövləti öz siyasi liderlərinin səriştəsizliyi və təksirləri səbəbindən ağır məğlubiyyətə düçar oldu. Qədim dünya tarixinin ən qaranlıq məqamlarından birində, Afina demokratiyasının heysiz günlərində 30 tiran, onların bir neçəsi Sokratın tələbəsi idi. Dövlət çevrilişi edərək Yunan azadlığını boğmağa cəhd göstərdi. 1500 görkəmli demokratı Afina vətəndaşlarının təqribən 10%-ni edam edən tiranlar hakimiyyətdə çox qala bilməsələr də, Yunan demokratiyası aldığı fiziki və mənəvi zərbələrdən bir daha özünə gələ bilmədi. Əvvəlcə Makedoniya, sonra isə Romanın qalibiyyət yürüşləri qarşısında təslim olan Yunanistan böyük imperiyaların uzqar əyalətinə çevrildi. Bəlkə də tarixin ironiyası idi. Vaxtı ilə quldarlığa haqq qazandıran savadlı Yunanlar indi özləri zəngin Romalıların qullarına çevrildilər. Romanın qüdrətli zamanlarında artıq bir dəb halını almışdı. Hər bir əsilli nəcabətli Roma ailəsinin Kampaniyada dəniz kənarında yay villası olduğu kimi evində də savadlı filosof Yunan qulu olmalı idi. Bütün bunlar daha sonra baş verəcəkdi. Perikl öz qəbrüstü nitqini söylədiyi vaxt isə eradan əvvəl 5-ci əsrin ortalarında Yunan demokratiyası hələ özünün yetkin çağını yaşayırdı. Bu zaman Afina siyasi və iqtisadi qüdrətinin zirvəsində idi. Ona dünya tarixində nadir siyasi səriştəyə sahib liderlərdən olan Perikl rəhbərlik edirdi. Bütün Yunan dünyasının demokratları Afinanı öz pənah yeri kimi görür, Afina demokratları da zaman-zaman dara düşən digər demokratlara öz yardımlarını əsirgəmirdi. Afina demokratiyasının Perikl dövrü yalnız Afina dövlətinin deyil, həm də qədim Yunan demokratiyasının qızıl çağı sayıla bilər. Bəlkə də qədim Yunanların teleoloji dünya görüşünə görə Afinanlılar elə düşünürdü ki, inkişafın son mərhələsi gəlib çatıb qarşıdan gələn faciələri kim ehtimal edə bilərdi? Bəlkə ancaq Perikl. Məhz bu səbəbdən qədim Yunan dövlət xadimi və tarixçisi Fukudidin Peloponnes müharibəsi kitabı gərək günümüzdə hər bir siyasətçinin, ictimai xadimin, intellektualın stolüstü kitabı olsun, bir zamanlar keçmişdə olduğu kimi. İnsan təkəbbürü və axmaqlığını, onların qaçılmaz olaraq gətirib çıxardığı fəsadları Peloponnes müharibəsi kimi ətraflı təsvir və təhlil edən, vaxtında ayılmaq üçün həyacan təbili çalan ikinci belə kitab tapmaq bir qədər çətin məsələdir. Fukudid Peloponnes müharibəsinin heç də ən dürüst salnaməsini yaratmaya bilər,
Amma o, gələcək nəsillər üçün böyük bir xəbərdarlıq qoyub gedib. Öz uğurlarından məst olan, reallıq hissini itirən dövlətlər və siyasi elitalar bu tarixdən mütləq dərs götürməlidir. Siyasi kariyerası uğursuzluq və sürgünlə bitən Fukuididin bizlərə son vəsiyyəti də məsələ bundan ibarətdir.